أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم Allah İsrail oğulları ilə əhd bağlamışdı. Biz onlardan 12 başçı təyin etdik. Allah dedi, mən sizinliyəm. Əgər namaz qılsanız, zəkat versəniz, mənim elçilərimə inanıb onlara yardım etsəniz və kasıblara könüllü yardım etməklə Allaha gözəl bir borc versəniz, əlbəttə mən təqsirlərinizdən keçər və sizi ağacları altından çaylar axan cənnət bağlarına daxil edərəm. Sizlərdən kimsə bundan sonra kafir olsa, bilsin ki, artıq o doğru yoldan azmışdır.